Salam, hörmətli kanal izləyicilərimiz. Bugün biz Xırdalan şəhərində çox gözəl bir yerdə Olimp MTK kompleksində 6 mərtəbəli yeni tikli binanın 5-ci mərtəbəsində yaşayışlı qazlı binada sahəsi 103 kvadrat olan bir mənzil sizə təqdim edirik. Hal-hazırda mənzildəyik. Belə bir geniş dəhlizi var. Ev orta təmirli evdir, taxta döşəmələrdir. Qiyməti çox münasibdir, çox gözəl qiymətə satılır bu mənzil. Qonaq otağındayıq. Belə bir otaqdır. Ümumi sahə 103 kvadratdır. Qarşısında balkonudur, həyətə baxır. Balkonu sizlərə göstərim. Belə geniş bir balkonu var. Və keçirik digər otaqlara. Burada geniş bir yataq otağıdır. Hal-hazırda mənzildə yaşayış var. 3 otaq, sahəsi 103 kvadrat. Burada da digər bir otaq. Hamısının pəncərəsi var, işıqlı mənzillərdir. Bu mənzildə balkona çıxışı var. Daha doğrusu bu otaqdan da balkona çıxışı var. Ev ümumi 103 kvadrat. 2 balkonu, 3 otaq. Keçək bu hissəyə. Burada mətbəx yerləşir. Mətbəxdən də balkona çıxış var. Mətbəx növbəli evdə qalır. Və gəldi çıxdıq sanitar qovşağına. Belə bir sanitar qovşağıdır. Yaşayışlı qazlı binadır, sənədi müqavilədir. Qiyməti 70.000 manatdır. Hörmətli izləyicilərimiz, yeni videomuzu izləmək üçün kanalımıza abunə olmağı unutmayın. Bugünə bu qədər. Sağ olun.